Məclisin Cinayət İşləri Məhkəmə binasında açıq məhkəmə iclasına baxaraq məhkəmə hökm edir. Əgər Tağıyev Farid Muxtaroğlu 1 sentyabr 2000 tarixində qüvvədə olmuş Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 94-cü maddəsinin 1-ci, 6-cı, 7-ci, 8-ci məddələri və 1 sentyabr 2000-ci tarixdən qüvvədə olan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 217.1, 217.2, 29, 318.1 və 320.2-ci maddələrlə nəzarət olunan cinayət əməllərinin törətən təqsiri edilsin. Ona 1 sentyabr 2000-ci tarixdə qüvvədə olmuş Cinayət Məcəlləsinin 94-cü maddəsinin 1, 6, 7, 8-ci məddələri və 15-ci müddətə azadlıqdan məhrum etmə cəzası 1 sentyabr 2000-ci tarixdən qüvvədə olan 29.312 Cinayət Məcəlləsinin 29.318-ci maddəsi 1, 6 müddətə azadlıqdan məhrum etmə cəzası və Cinayət Məcəlləsinin 320.2-ci maddəsi 1 müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Demək, 1 sentyabr 2000-ci tarixdə qüvvədə olan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 32-ci maddəsinin əsasən az ciddi cəzanı daha ciddi cəza ilə əhatə etmək yolundan ona qəti olaraq 15 il müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Cinayət Məcəlləsinin 1 sentyabr 2000-ci tarixdə qüvvədə olmuş Cinayət Məcəlləsinin 44-cü maddəsi əsasən hazırda qüvvədə olan Cinayət Məcəlləsinin 217.1 və 217.2-ci maddələr müddəti keçmə olan cəza təyin edilməsin. O cəzasının ciddi rejim cəza çəkmə müəssisəsində çəkdiyi cəza çəkmə orqanı 12 sentyabr 2024-cü tarixdən hesablansın. Barəsində seçilmiş həbs qədər dəyişdirmə saxlansın. Hökm elan olunan həbsdə olan Xalid Tağıyev hökmün sürəti 20 gün müddətində Bakı Ağır Cinayətlər Məhkəməsi vasitəsilə Bakı Ağır Cinayətlər Məhkəməsi hökmdən 20 gün müddətdə